Məsələn, daş qollardan taxta yola görə dəstimiz almalı hansı bir yer. Elə bir şey var mı? Yəni nəsə qoymaq, məsciddə nəsə qoymaq belə yoxdur. Amma əgər bir kəs birinci səhvdə oturub, sonra durub gedib dəstəmaz alarsa və gələndə görərsə ki, kimsə yerində oturub, o deyə bilər ki, ona bu mənim yerim idi, mən haqlıyam ona. Və bu oturan kəs də durmalıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim əgər məclisindən qalxarsa, o deyir, sonradan kimsə yerini tutarsa, o birincisi oturmağa daha layiqdir, daha haqlıdır. Ona görə bu məsələdə də yenə yəni qardaşlar görsən imtahan olunurlar bu məsələdə. Yəni bəzən ixlasla riya bu məsələdə qarışdırılır. Yəni sən məscidə gələndə birinci səhvdə durmağa səni niyyətin nədir? Allahın razılığını qazanmaq, mələklərin duası, elə deyilmi? Yəni bu sənin niyyətin savab qazanasan. Və sən gəlirsən, birinci səhv üstündə hansısa qardaşla dalaşırsan, heç namazınla namaz olmur. Və sonra geçen 3 gündə həmin şeyi fikirləşirsən, 3 gündə namaz qıla bilmirsən. Ondan sonra çəkilərdin qırağa, deyərdin qardaş, tafadda, buyur. Lap gözəl olardı sənin üçün də, o qardaş üçün də. Heç bir problem də olmaz idi. O savabı da Allah sənə yazasıydı. Amma görürsən, Allah qatındakını unuduruq. İstəyirik ki, yox, mən buradan nətər gedə bilərəm. Ya kardeş Allah'ın savabı büyüktür. Allah Teala yani kullarına savab vermeye isteyen Allah bahane axtarır ki kullarına savab versin. Sen ama ondan ötürü öz kardeşinden dalaşırsan, dövüşürsen. Bu ihlastan yok, bu riyakarlıktan. Çünkü seni oradan çıkartma vaat eleyen nedir ki? Ha? Bu riyakarlık. Eğer kiminse yeri ise hakkıysa hadiste gelip ki oturmalısan geri. Aydın mı? Veyahut da sıklık yaranıp sən girmisən səhvə, girməyin məkruh olmaz. Cəmaata əziyyət verirsən. Hətta haram ola bilər. Xeyir qazanırsan, amma girirsən sıxlıq yaradırsan, o qədər sıx olur ki, elə adam var ki, bəlkə ürəyə sıxılır, bəlkə xəstədir, bəlkə rahat ola bilmir. Ona görə bu şeyləri nəzərə almaq lazımdır. Dinimiz gəlib, dinimizin məqsədlərindən biri insanların canlarını qorumaqdır. Canlarını qorumaqdır, yəni nəfsləri qorumaqdır. Sən əziyyət verirsən nəfsləri oyuna. Ona görə yəni bu sünnə deyil, bu məkruh. Allah bilir, daha doğrusu. Ama nesə koymak, o vardı işte bilmirəm yani. Bunun yani ya mübah olması ya yok. Belə şey doğru değil. Belə şey doğru değil. Nesə koyup gelip qıraqda oturmak doğru değil. Harada gelmişsen otur orada. Neye göre bak, buna delil ne dersin de? Doğru değil. Məscidə geldin, məscidə gel. Oturdun namazı gözlüyorsan, sen Allah yolunda cihad eləmiş kimisin. Buna dəlil nədir? Allah Teala deyir ki, Qurani-Kərimdə: "Ya eyyuhellezine amenu sabiru ve sabiru ve rabitu ve ittaqullaha la'allakum tuflihun." Ey iman gətirənlər, səbr edin. Sonra ki, dözümlü olun. Sabiru ve sabiru. Yəni sabiru biraz da şiddətli səbr eləməkdir. Siz səbr eləyin və biraz da şiddətli səbr eləyin. Sonra dedi ki, "Ve rabitu." Keşikdə dayanın. Keşikdə dayanın. Və diqqətli ol bu faydaya. İmam Bağavi Rahimullah bəzi müfəssirlərdən gətirir. Buradakı keşikdə dayanın sözü iki namaz arasında oturmağa aid. Yəni əziyyətli işdir. Çətin iş deyil. Əgər sən nəsə qoyub gedib qıraqda söykənib otursansa getdi o ribat. O çətinlik, əziyyət getdi. Ona görə bu ayəni Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisinə izah edirlər. Deyir ki, Allah Rasulü sallallahu əleyhi və səlləm deyir ki, "Ələ uxbirukum bimə yərfa'u bihi dərəcət və yəmhullahu bihi xətiyyət." Deyir ki, sizə günahları silən və dərəcələri qaldıran şeylər haqqında xəbər verim mi? Deyir, sonra Allah Rasulü sallallahu əleyhi və səlləm sözünə davam edir və deyir ki, "İsbağul mudu vudu aləl məkari." Deyir ki, dəstəmazı kamil şəkildə almaq, üzvlərə kamil şəkildə çatdırmaq. Sonra deyir ki, "Kəsratul xuta iləl məsacid." Məscidlərə çoxlu addım atmaq. Sonra deyir ki, intizaru salah ba'da salah. Deyir ki, namazdan sonra o birisi namazı gözləmək. Sonra bax nə deyir? Fəzəlikumur ribat, fəzəlikumur ribat. Deyir ki, əsl ribat, əsl keşikdə dayanmaq budur, əsl keşikdə dayanmaq budur. Yəni, əsl cihad budur, əsl cihad budur. Fikir verin. Ona görə bu nədir? Çətindir. Ona görə görürsən ki, ona yalnız imanlı qardaşlar əməl edir. İki namaz arasında oturub gözləmək, 2 saat, 3 saat oturub gözləyirsən. Ya Quran oxumasan, ya zikir eləməsən, göz çətin bir şeydir. Ha? Görsən imanlar eləyir onu. Hər adam səbr eləmir. Ha? Ona görə görürsən ki, əksər
təkfir fitnəsidir, başqa fitnələr olsun və yaxud da dünyanın, Allah bizi o fitnələrin hamısından qorusun. Onlara düşənlər iki namaz arasında çayxanada oturanlar olurlar. Əgər iki namaz arası məhcid açıqdırsa, bir ki, bu Allahdan böyük rəhmətdir, böyük neymətdir. Get məhciddə otur. Çayxana həmişə var. Hər vaxt var. Amma məhcid hər vaxt açıq olmur. Necə ki, biz onu bu korona belasında gördük ki, biz məhcidə getmək istəyirik, amma gedəmirik. Ona görə bu, yəni, böyük ibadəti əldən verməyək. Yəni, hansı ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm ona deyib ki, Allah yolunda cihaddır bu, ribatdır bu. Allah bir daha da olsun.